Azerbaycan Respublikasının Dövlət Neft Fondu dünyanın ən şəffaf suveren fondları siyasında ilk beşlikdə qərarlaşıb. Bu, suveren fondların şəffaflıq və hesabatlıq istiqamətində fəaliyyətinin dəyərləndirilməsini həyata keçirən Beynəlxalq İqtisadiyyat üzrə Amerika Birləşmiş Ştatları nüfuzlu Peterson Universitetinin tərtib etdiyi reytingdə əksini tapıb. Həm də bu olduqca böyük miqyaslı bir məsələdir. Çünki söhbət dünyanın 64 suveren sərvət fondlarının idarə etdiyi 6 trilyon dollar vəsaitdən gedir. Bugünün həmin hesabatındakı nəticə uzun sürən bir belə deyək, kompleks fəaliyyətin nəticəsidir. Yəni bunun bir belə deyək, çox kompleks bir işin səbəbi kimi qeyd edilmək olar. Dövlət Neft Fondu təkcə neftgərlərinin indiki və gələcək nəsillər arasında səmərəli bölgüsünü, effektiv bölgüsünün təminatçısı kimi deyil, eyni zamanda ölkənin beynəlxalq nüfuzunun hər zaman belə deyək, yüksək səviyyələrdə tutulmaq üçün bir alətdir, bir vasitədir. Qiymətləndirmə təkcə yalnız şəffaflıq tərəfdən deyil, suveren fondların demək olar bütün fəaliyyət istiqamətlərini əks etdirən 4 kateqoriyada. Bu kateqoriyalar institusional struktur, idarəçilik, şəffaflıq və hesabatlıq, eyni zamanda risklərin idarə edilməsi kateqoriyaları altında 33 alt kateqoriyadan ibarətdir və bu hər bir alt kateqoriya müvafiq ballara hesablanaraq kateqoriyaların ballarına çevrilir və Neft Fondu demək olar alt kateqoriyalar üzrə, həm kateqoriyalar üzrə maksimuma yaxın balla qiymətləndirilmişdir. Göründüyü kimi, bu ilin fevral ayında nəşr olunan 2019-cu il üzrə suveren fondların şəffaflıq və hesabatlıq üzrə qiymətləndirmə cədvəli indi bildirilir. Sual olunur ki, niyə 2019-cu il hesabatı indi açıqlanır? Çünki məlum olduğu kimi bir sıra suveren fondlar, ümumiyyətlə beynəlxalq aləmdə bu kifayət qədər yayğın bir haldır. Onların fiskal təqvim ili ilə bildiyimiz təqvim ili üst-üstə düşmür. Bəzilərinin yekunları mart ayında, bəzilərinin yekunları iyun ayının sonunda belə deyək, nəşr olunduğundan nəticədə bu 2021-ci ilin əvvəllərində nəşr olunmuşdur. Burada bir məqam yada düşür. Suveren fondların şəffaflıq və hesabatlıq istiqamətində fəaliyyətinin dəyərləndirilməsi niyə aparılır? Və bu dəyərləndirməni aparan Beynəlxalq İqtisadiyyat üzrə Peterson İnstitutu, eyni zamanda suveren fondlar üçün vahid beynəlxalq standartlar toplusu olan Santiago prinsipləri nə çəkiyə malikdir? Təxminən 2000-ci illərin əvvəllərində nə vaxt ki bu suveren fondlar artıq belə deyək, dünya maliyyə bazarlarında önəmli oyunçuya çevrilməyə başladılar. Artıq bu zamanlar bəzi ölkələrdə, xüsusilə investisiya qəbul edən ölkələrdə belə deyək, müəyyən qədər bunların fəaliyyəti ilə bağlı nigarançılıq yaranmağa başladı. Bu yöndə Beynəlxalq Valyuta Fondunun təşəbbüsü ilə çalışmalar başladı. Məqsəd o idi ki, bu fondların fəaliyyəti müxtəlif istiqamətlərin özündə əks etdirən ümumi standartlar ərsəyə gəlsin. Bizim üçün bu bir yaxşı mənalı bir fürsət idi. Biz 2008-ci ildə ərsəyə gələn Santiago prinsiplərinin belə deyək, ortaya çıxmağının səbəbkarlarından biririk. Bu Santiago prinsipləri özündə 24 suveren fondların müxtəlif fəaliyyət istiqamətlərində özündə əks etdirən 24 prinsipdən ibarət idi və bu prinsiplər könüllü prinsiplər olub, belə deyək, onların fəaliyyətinin ümumi tərəflərini birləşdirən beynəlxalq standartlar toplusu idi. Bunun nəticəsində 2008-ci ildə eyni zamanda ilk dəfə hələ də suveren fondları özündə birləşdirən yeganə təşkilat olan Suveren Fondların Beynəlxalq Forumu yarandı və onun 2009-cu ildə ilk görüşü Bakıda baş tutdu. İndi 2021-ci ilin sonunda biz növbəti görüşü də indi vəziyyət danışı olaraq Bakıda keçirtməyi planlaşdırırıq. Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İqtisadiyyat üzrə Peterson İnstitutu 1981-ci ildə təsis edilib və bu qurum özəl və qeyri-kommersiya təşkilatı olub, beynəlxalq iqtisadiyyatın araşdırılması sahəsində ixtisaslaşıb. İnstitut 2020-ci il üzrə Dünya Beyin Mərkəzləri reytingində 9-cu mövqədə qərarlaşıb. Eyni zamanda dünyada beynəlxalq iqtisadi siyasət üzrə ən mükəmməl beyin mərkəzi sayılır. Bu institut eləcə də 2020-ci ildə ən mükəmməl idarəçilik kateqoriyasında birincilik statusuna malikdir.